Azərbaycan Respublikası Nazirlər Kabinetinin yanında operativ qərargah məlumat yayıb. Məlumata əsasən, İran İslam Respublikasında müalicə olunduqdan sonra qayıdan Azərbaycan Respublikasının vətəndaşı 1969-cu il təvəllüdlü qadının səhhətindəki xroniki problemlər davam etdiyindən xəstəxanaya müraciət edib. Müayinələr zamanı onda ağır autoimmun xəstəliyi olan qırmızı qurd eşənəyi, 4-cü sinif lupus nefriti və xroniki böyrək çatışmazlığının son mərhələsi olduğu müəyyən edilib. Ağır gedişli autoimmun xəstəlik fonunda xəstədə ciddi ağciyər zədələnməsi və buna bağlı tənəffüs çatışmazlığı, həmçinin yüksək dozalı steroid və kimyəvi dərman müalicəsi fonunda ciddi immun yetişməzliyi aşkarlanıb. Eyni zamanda həmin şəxsin koronavirus infeksiyasına yoluxduğu müəyyən olub. Xəstə xüsusi rejimli xəstəxanaya yerləşdirilib. Onun vəziyyəti nəzarətə götürülüb və intensiv müalicə tədbirlərinin həyata keçirilməsi davam etdirilib. Bütün səylərə baxmayaraq həmin şəxsin ağır autoimmun xəstəliyi ilə bağlı xroniki ağırlaşmalar dərinləşib, çoxsaylı orqan çatışmazlığı inkişaf edib. Onun həyatını xilas etmək mümkün olmayıb. Xəstənin ünsiyyətdə olduğu ailə üzvləri və digər şəxslər müəyyən edilmiş, onlar karantinə götürülmüşdür. Diqqətinizə çatdırmaq istəyirik ki, Ümumdünya Səhiyyə Təşkilatı koronavirus xəstəliyinin dünyada yayılmasının pandemiya xarakteri olduğunu elan edib. 12 mart tarixinə olan məlumata görə dünyada 129.185 min nəfər koronavirusa yoluxub. Bu xəstəliyin əhatə dairəsi, yoluxma tendensiyası genişlənməkdədir. Virusa qarşı profilaktik tədbirlər çərçivəsində bir çox dövlətlər risk ölkələri ilə sərhədləri bağlayır, aviareysləri təxirə salır. Tərəfimizdən əvvəllər də bəyan edildiyi kimi, ürək damar, eləcə də xroniki xəstəliklər olanlar, yuxarı yaş kateqoriyasına aid şəxslər virusa qarşı profilaktik tədbirləri daha da gücləndirməlidir. Bir daha vətəndaşlarımızı Ümumdünya Səhiyyə Təşkilatı və Operativ Qərargahın virusa qarşı profilaktik tədbirlər çərçivəsindəki tövsiyələrinə ciddi riayət etməyə, insanların kütləvi toplaşdığı yerlərdən uzaq durmağa, tibbi profilaktik və dezinfeksiya qaydalarına əməl etməyə çağırırıq.